Ağa Məmmədov Mirəhmət Balaəhmədoğlu kanalımıza müraciəti zamanı Şirvan Drylink Limited şirkəti arasında bağlanmış əmək müqaviləsinə xitam verilməsi səbəbindən işsiz qaldığını bildirdi. 6 nəfərlik ailə üzvü ilə birlikdə yataqxanada yaşayan Mirəhmət bəy, 2-ci qrup əlil olan həyat yoldaşının, 8 günlük körpə nəvəsinin, ali məktəb tələbəsi olan qızının təhdid olan işıq yerinin əllərindən alınmasından şikayətçidir. Şirkət rəhbəri bir müddət sonra vətəndaşların işlərinin bərpa olunmasını desələr də, bu da sadəcə sözdə qaldı. Beləliklə, 30-40 illik iş təcrübəsi olan işçilər öz işlərindən, təhdid olan işıq yerlərindən uzaqlaşdırıldı və onların yerini isə rüşvətlə iş təcrübəsi olmayan şəxslər gətirildi. Şirvan evdə işləyirəm, oturub bir il işləyirəm. Bir də xahiş edirəm, mənə bu dava bağlanmıyor. Qalma qalalı, cəsir vəzdiyi atlar həm yerimə. Fatma Şoradan pul alıb, 10 min. Fatma Şoradan nə iş bilir, nə kim bilir. Oturum, bir iş deyirəm. Şuraya haş eləm, deyir. Haş eləm, deyir. Mənim oğlumu, uşağı oğlu, mənə nəvəm oldu. Nəvəm oldu. Nəvəmin olan günü, olan günü dağla dağıldı. Sənə haş elədim ki, mənim barılarım adını öləcək. Əmələ axırı, əmələ axırı, başıları döyürəm, fotoğrafı. Belə şiş olar. Pay torpaqları var, pay torpaqları var. Gəlin və otobar mənə yerləş deyirlər. Qadmaq yola gəlin mənə yanımda, yerimə giriblər. 10 min paralı var, bunu fazla mənə yerimə. Mənim yoldaşımdakı ikinci qrupa fətlədir. İşləmir, heç bir işləmir, anamı duraq, heç bir işləmir. Bir dənə mən işləyəm, bir dənə uşağım da oxuyur, üstə, mən ona pul verəcəyim, pulum yoxdur, adından öləcəm, aş eləm tənə, buralara inanmır, bizim dairəmiz yalan daşanları var, çox yalan daşırlar. Sən mənə kömək elə, aşağı görə, mən dilmi toxdur. Haş eləm ki, məni qatarım yerimdə, mən piş dəməm kəmi, heç vaxt piş dəməm görəm. Körpə önü nəvəm var, yoldaşımı işdən atırlar çölə. Biz yataqxanada yaşıyoruq. İcra hakimiyyəti sağ olsun, bu yataqxanı ilə 16 il bundan qabaq bizi təmin edir. Bizim Allah'a şükürler olsun, yenə də başımıza salmağa yerimiz var. Amma bizim dolanışığımız çox çətindir. Körpə nəvəm var, 13 günlük. Qızım tələbədir, oğlum işləmir, iş yoxdur. Yoldaşımı da işdən atıblar. Sizdən xahiş edirəm ki, mənim yoldaşımı işinə qayıtaraq sus. Tələrim az qalmasın.